videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Şirin quyruğu göründü. Hüccətül İslam Vəl-Müslimin Seyid Ələkbər Ocaq Nejadı deyirəm. İran parlamentinin qapalı toplantısına çağırılıb. Kəşfiyyatçılarla, casuslarla birlikdə onu da dəvət ediblər parlamentə. Ki 30 ildə Azərbaycanda öyrəndiklərini, bildiklərini, əlaqələrini bizim zəif və güclü tərəflərimizə ayrı-ayrı dövlət idarələrinə, dini qurumlara, cəmiyyətin müxtəlif təbəqələrini yerləşdirə bildiyi, yetişdirdikləri haqda ətraflı məlumat versin. Tanıdığım adamlar var. İllərdir Ocaq Nejad ağa haqda ağız dolusu danışırlar. Onun əsl ruhani olduğunu mənə inandırmağa çalışırdılar. Mən də onlara bu qədər sadəlövh olmamağı tövsiyə edirdim. Biraz dünyanın gəlişindən, gedişindən xəbərdar olan adamlar ağanın sadəcə ruhani olmadığını onsuz da bilirdilər. Amma mən bu adamların ayıq-sayıq olmağı, İran xəfiyyəsinin ünsürlərindən uzaq durmağı nə qədər tövsiyə etsəm də nəticə əldə edə bilmirdim. İndi xəbərim yoxdur bu hadisələrdən sonra onların düşüncələrində hər hansı dəyişiklik var ya yox. Bizim cəmiyyətdə istənilən dəyişikliyi, mövqe, xarakter dəyişikliyini hər zaman süngü ilə qarşılayıblar. Hətta iş yerini dəyişmək belə çox hallarda ağırlı prosesə çevrilib. Karkorana olaraq əgər adam qaranı ağ bilirsə, gərək axıra kimi sözünün üstündə dursun. Hətta yanlış olduğunu ona ispat etsən belə heç nə dəyişmir. Çünki o sözü bütövdür, prinsipi aldı və dönməzdi. Bu adamlar anlamırlar ki, mövqeyi, xarakteri daha yaxşı istiqamətə dəyişmək üzünə başqasına xəyanət deyil inkişafdır. Dünyada bu dəyişikliklərin sayəsində var olur sürətlə inkişaf edir. Dəyişməz qalmaq isə geridə qalmışlıqdır, İran olmaqdır. O İran ki, min illərdir yalnız hamı tərəfindən bulanıb suda balıq tutan xarakter ilə tanınır. Dünyanın yazılı tarixindən hər kəsə bəllidir ki, İran gizli casusları ilə məşhur olur. Bəzən böyük dövlətlərin hökmdarları da öz ailəsinin içərisində İran casuslarının olmasından şübhələniblər. İran bu casuslar sayəsində hörükmək toru şəbəkəsi quraraq qiyamlara nail ola bilib. Suiqəstlər düşünən beyinləri məhv etmək, cəhaləti idarə etmək İranla heç bir dövləti səmimi qəlbdən dost olmağa həvəsləndirməyib. Çünki biliblər ki, əqrəb öz xarakterini dəyişməyəcək, dostunun kürəyinə minməyə imkan tapan kimi zəhərli quyruğunu onun dərisinə yerdəcək. İndi Ocaq Nejad ağa özü İran parlamentində, onun quyruqları isə içimizdədir. Onların kürəyimizə minməsinə əsla şərait yaratmamalıyıq. Təəssüf ki, Azərbaycanın qonşu sarıdan bəxti heç gətirməyib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.